Ailənizin sağlamlıq proqramı yaşamaq gözəldir də, bu dəfə də çox önəmli məsələlərə toxunacağı. Silikdə zülal, proteinuriya və təzyiq hipertoniya. Bunların yaratdığı fəsadlar, müayinə yolları, diaqnostikası və müalicəsi haqqında danışacağıq. Müalicəsinə etinasız yanaşdığımız problemlər orqanizmimizə necə zərər verə bilər? Sağlam yaşamaq istəyirsinizsə, peşəkarlara müraciət edin. Gözəldir. Efirinə başlayır. Bugün studiyamızın qonağı Mahmudov Böyrək Mərkəzinin nefroloq həkimi Rəşid doktordur. Rəşid doktorla biz bugün birlikdə təzyiqin böyrəklərə verdiyi zədələrdən danışacağıq. Niyə təzyiq bu qədər böyrəklər üçün önəmlidir? Təzyiqin hədsiz dərəcədə yüksək olması və müalicəsinin aparılmaması böyrəkləri nə cür zədələyə bilər və niyə zədələyər? Doktorumuz bütün bu suallarımızı aydınlığa gətirəcək. Böyrəyi ilə bağlı hər hansı bir narahatlıq olan tamaşaçılarımız varsa sizi eşitməyə hazırıq. Elə indidən itibarən nömrələrimiz aktivdir. Həkim nefroloq Rəşid Mahmudov Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. Mingəçevir şəhər mərkəzi xəstəxanasının nefrologiya şöbəsində internatura keçib. Bir sıra ölkələrdə beynəlxalq kurslarda iştirak edib və sertifikatlar qazanıb. Türkiyənin Ankara şəhəri Qazi xəstəxanasında kurs keçib. Böyrək, sidi ifrazat sisteminin kəskin və xroniki iltihabı xəstəlikləri, sistit, pielonefrit, glomerulonefrit, pielit, nefrotik sindrom, böyrək daşı, böyrək çatışmazlığı xəstəliklərinin müalicəsi ilə məşğul olur. Doktor, buyurun, zəhmət olmasa studiyamıza. Hər vaxtınız xeyir olsun, xoş gəldiniz. Lövhəni istəsəz çəkək qabağı, çünki doktorumuz... belə deyək, tamaşaçılarımıza izah etmək istədiyi məqamlar var. Bir az mən çevirim. Yaxşıdır mı kameramızı göstərək? Yaxşıdır mı? Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Biz bugün danışacaq ki, təzyiq böyrəkləri necə zədələyər? Niyə zədələyər doktor təzyiq böyrəkləri? Təşəkkür edirəm. Salam verəm mən bizə baxanlar, izləyənləri. Ümumiyyətlə, son zamanlar şəkərlə təzyiq elə bir yarışa giriblər. Yəni, sırf böyrək zədələnməsində. Məsələn, necə ki, uzun müddət şəkərli xəstələr olur ki, 15-20 il olur, böyrəkdə problem çıxır, diabetik nefropatiya. Eləcə də təzyiqlə olan problem. Normalda mən çəkim göstərim ki, yaddaşda qalsın, çünki göz yaddaşı daha yaxşıdır. Normalda təzyiqin miqdarı, yəni bədəndə ölçüsü 120-80 olmalıdır. Bu normal təzyiqdir, amma bu hər bədən üçün deyil. Yəni, heç də həmiyyət demək olmaz ki, sizin təzyiqiniz 120-80 normaldır və yaxud da ki, digəri 110-70, 160, adam var 90-60 ilə gəzir. Məsələn, doktor, 120-nin 80 mənim üçün fantastik rəqəmlərdir, hətta ölərəm o təzyiqdə. Bilirsiniz niyə? Çünki hər adamın özü insan orqanizmi individualdır, ona görə hər adamın necə ki, deyirlər, 4 qan qrupu var, amma dünyada nə qədər insan var, o qədər də qan qrupu var. Bax, dünyada nə qədər adam var, o qədər də təzyiq var, amma bir şey var. Elmi cəhətdən təsdiq olunub ki, məsələn, deyək ki, 130-90-da və ya 140-90-adır təzyiq. İnsan dedi, mənim normal təzyiqim 140-a qədər və 90 aşağısı. Yəni, 80-90. Bu təzyiq qədər normaldır. Artıq 140-dan yuxarı keçirsə, bu təzyiq hipertoniyanın birinci mərhələsidir, 160-a qədər. Və xəstə də gəlir, məsələn, 55 yaşında, 60 yaşında, deyir, mənim 30 ildə təzyiqim 180-dir. Normal mən budur. Və baxırıq ki, biz də deyirik ki, mən təzyiq yüksəkdir. Yəni, bədən yüklənir. Xüsusən də böyrəklər. Biz o təzyiqi salmağa cəhd göstəririk. Məsələn, xüsusən iynəviyyətlər, tabetkalarının və o təzyiqi düşür 120-80-ə və xəstə artıq huşunu da itirə bilir. Özündən gedə də bilir. Niyə? Çünki artıq o qədər yükdə gəzib ki, bədən, yəni təsəvvür edin ki, 180 və yaxud da 200 təzyiqdir, insan onu bölürsən 2 yerə, deyək 180 90 kilogramda, 90-a eləyir və hər insan başının üstündə 80-90 kilogram yük gəzdirir. Onu heç bu adam yerdən götürə bilməz. 60 yaşında adam necə götürsün 90 kilogram? Amma bədənə məcbur edir ki, xüsusən də ürək böyrəyə, əsas da böyrəyə məcbur edir ki, sən bu təzyiqlə bu bədəni saxla. Və bir bax, nə olur? Necə ki, diabetik xəstələrdə şəkər uzun müddət yuxarı və aşağı indirə bilmir və yaxud da ki, çox aşağı olur şəkər orqanı yuxuya verirlər və nəticədə orqan fəaliyyətdən dayanır və yaxud da ki, zədələnir, nefropatiya yayılır. Eləcə də təzyiqdə olur. Məsələn, nefrogen hipertenziya deyilən bir şey var. Yəni, sırf böyrəyin təzyiqidir.
Yəni 120-80 tam normal ideal təzyiqdir. Bu təzyiqdə əgər digər problemlər olmasa, böyrək tam normal ömrün axına qədər, Allah nə qədər ömür verir, bu qədər yaşayacaqsan. Amma gəlib deyirsən ki, 160-170 və daha yuxarı mənim normal təzyiqim, bu belə bir şey yoxdur. Necə ola bilər ki, sən 180-in 90-a 100-ə təzyiqin var, sən özünü yaxşı hiss eləyirsən. Bəli, ola bilər ki, olsun, bu bir müddət ərzindədir. Amma 10 ildir bu adam yaşayır, 15 ildir yaşayır. Gəl 10 dənə açaq böyrəklərinə baxaq, deyək tutaq ki, bir simvolik olaraq bir böyrək çəkək və buna görə damarlar gəlir, kapilyarlar gəlir. Və renovaskulyar deyilən bir şey var. Yəni, böyrəyin arteriyalar daraldıqca nə olur? Bax, tutaq ki, bu arteriyadır və yaxud da ki, kapilyardır, xırda bir şeydir. Və bax, çox bir xırda. Deyək ki, bax, budur. Və bu damar yüksək təzyiq fonunda hər zaman yüklədir və hər zaman dar vəziyyətdədir. Bu dar vəziyyətdə bu bir dənəsindən gedir. Burada milyonlarla kapilyar var. Və bu dar vəziyyət olanda nə olur? Qan dövranı dayanır. Və qan dövranı dayandıqca da böyrək damar daxili laxtalanma, çökür damar divarına. Və çökdükcə tromb bileşkaladır. Əmələ gətirilsə və tam damar bağlanır. Artıq nə oldu? Bu haranı qidalandırırdısa, ora artıq qidalanmır. Qan gəlmir. Və nəticədə nə olur? Bir də baxırsan ki, məsələn, xəstə gəlir, deyir, 60 yaşı var, deyir, mənim böyrəklərimdə kiçilmə var. Nəyim var? Şəkərim yoxdur. İnfeksiyon xəstəlik keçirməmişəm. İrsiyyətdə bir problemim yoxdur. Amma baxırsan, nəyi var? Deyirəm, təzyiqin neçədir? Deyir, bu dəqiqə 120-80-dir. Deyirəm, bu dəqiqədən getmir söhbət. Hə, bir 20 ildir mən 160-170-180-200-dən gəzirəm. 10 aşağı salan kimi özümdən gedirəm, həmən dəqiqə bir şirin bir şey qəbul edirəm. İynə dərman atıram ki, təzyiqim qalsın, olsun 200, mən bu 200-də normal yaşayıram. Baxırsan ki, böyrək nə vəziyyətə düşür? Bir parça olar salarsan suya, sonra sıxarsan, ey onun. Bax, o sıxan kimi onu bir belə çırpmamış, sıxan kimi bir aç, bax, görə parça nə vəziyyətdədir. Qırış-qırış. Bax, böyrək o vəziyyətə düşür. Yəni, bu böyrəyin yuxarı üstündə olan o parenxima dediyimiz normada 12-dən 20-24-ə qədər, bəzən 18-ə qədər deyilir ölçü. Və bu parenxima o qədər xırda vəziyyətə gəlir çıxıcı. Qalır 8 milli, ya deməli 6 milli. Və bu nəyin göstərişidir? Bu artıq böyrək çatışmazlığını, bu xəstə artıq gedir yoxa, artıq gedib çatıb böyrək çatışmazlığını və bu vəziyyət getdikcə azalır. 6 düşür 4-ə və nəticədə heç baxırsan ki, böyrək görsənmir, yəni qabıq görsənmir. Elə bir boş bir ət parçası kimi bir şey olur orada. Və yanaşı, əgər təzyiqin fonunda böyrəkdə problem varsa, vay öcünə həmən xəstənin yanaşı bir dənə bir kistası olsun. Yəni bu dəqiqə çoxdur. Yəni multikistozlar var, polikistoz, yəni çox şəkildə var. Mən söhbət bir böyrəkdən eləyirəm, amma yəni bu iki böyrəyə də aiddir. Bu kista var. Tutaq ki, deyək ki, bir 5 millidir. Ya nə bilim 10 mm, 1 santidir. Yəni hardasa bu bir boyda bir şeydir. 1 santimetr kistadır. Və bu kista bədəndə nə edir? Ümumiyyətlə kistaların müalicəsi yoxdur. Kim deyir ki, məsələn mən müalicə edirəm. Bu kistalar sorulan bir şey deyil. Sadəcə müalicəsi nədir? Qoyma böyüsün. Soyuqlama, soyuq olmasın, infeksiyon xəstəliyi keçirmə, ağır nağır yükə salma bədəni. Yəni bu səbəblə təzyiq şəkər olmasın, onsuz da bu kista verəcək təzyiq nə vaxtsa. Yəni hər hansı bir kistalı böyrə, mən nə qədər rast gəlməmişəm ki, böyrənin kistası ola, bu adamın təzyiqi normal ola və yaxud da ki, aşağı ola. Hamısı yüksək olur. Və həmən adamlarda heç böyrəkdə kistanın heç xəbəri yox. Var, amma kista təzyiq verər deyə buna bir deyilən olmuyor. Antihipertensiv, yəni təzyiq salıcı dərmanlar istifadə edir, iynələr istifadə edir. Amma fikirləşmir ki, bu buradan qaynaqlanır. Sən təzyiqi nə qədər salmaq istədikcə, bu da sənə əksidir. Bir o qədər çox böyüyür. Məsələn, deyək 1 santimetrdir indi. Bu ilə oktyabr ayının 14-üdür. Bu adam gələcək, məsələn, 3 ayda yanvar ayının 14-ündə, əgər yenə də təzyiqi salmağa davam eləyirsə, bu olacaq 1.5 santim, yəni 15 milli. Artıq bu böyüdükcə, bu kista, bu böyüdükcə gəlir girir böyrəyin içinə, belə bir əhatə eləyir və axırda da o böyrəyə baxırsan ki, heç böyrək yox, o kistanın içində böyrək olur. Və nə oldu? Bu böyrək artıq yoxdur. Büzüşüb. Heç böyrək adlı bir şey, soruşsan məsələn, ümumiyyətlə sənə böyrəyin olub, baxırsan ki, kista o boyda əhatə eləyib ki, böyrək itibir, nə kəsələyən sistemi qalıb, nə deməli, parenximası qalıb, nə ara toxuma, heç bir şey yoxdur. Nə filtr görsənir, nə kəsələyən sistemdə o məsamələr, heç biri görsənmir. Niyə? Artıq bu kista böyrəyə elə bilsiniz, onu bayaq dedim, bu parçanı, elə bir sıxmısan, böyrəkdən bir əlamət yoxdur. O ancaq sənə nə edir, o ziyan törədər və bu anda da başlı qanda kreatin, o bəladır bu, kreatin qalxmağa. Doktor, belə çıxır ki, insanlar kista gördüklər onu əməliyyatla aradan qaldırmalıdır. Bilirsiniz, ümumiyyətlə, belə deyək, Avropa tibbi terminlərində deyirlər ki, tibbində deyirlər ki, kista 7 santi, 70 milliyə qədər əl vurulmur.
Amma bəzən ruslarda deyir ki, məsələn 5 saat 50 milyə qədər. Amma mən məsləhət görərdim ki, əməliyyat da niyəsə necə gedib. Bu kistanı vaxt 6 ay demir müayinət. Gördün kistə var. Özünü o dediyim infeksiyon xəstəliklər soyuqlardan qoru və təzyiq şəkər balansın varsa onu normallaşdır və vallahi bu böyrək bu kistə sənə heç bir problem yaratmayacaq. Amma eləmirlər axı. Məsələn təzyiqi bəli, gəlir xəstənin nefrogen hipertenziya formalaşır və ya formalaşmır. Bu adamın 20 ildir təzyiqi var. Bu 20 ildə təzyiq hesab eləyin ki, bu bədən 20 ildə bu boyda yükün altında gəzirsə, bu böyrək nə vəziyyətdə olacaq? Baxırsan ki, böyrəklərin, yəni büzüşmə yoxdur, amma böyrəklərlə bir səndən küsüb və gedir büzüşməyə doğru. Amma hələ ki, parenxima saxlanılıb, 12 santı millidir, 1 santı yarımdır, belə 15 millidir. Məsləhət görsən ki, təzyiqi asta-asta, ümumiyyətlə, yüksək təzyiq olanda onu sıra az aşağı salmazlar. Ona ani moment, ən azı 40-45 dəqiqə asta-asta düşür, 10-10 düşməlidir. Həmən dəqiqə aşağı salarsansa, o beyin qan dövranı pozunluğu verəcək. Serebral, bəli, problem yaradacaq və nəticədə xəstə huşunu itirib yıxılacaq. Çünki qan dövranı ailə bir 100 ilə getdiyi yerdə qəfildən qabanına bir daş çıxır. Və o daşa dəyərsə, necə olar maşın? Bax, elə bir şey olur bədəndə də. Amma bizim bədən gör necə Allah elə qurub ki, o vəziyyətdən də biz çıxırıq ha. Müxtəlif iynə dərmanlar. Yenə o xəstənin təzyiqini qaldırır yuxarı və yenə də bu böyrəyə salırıq nəyə? Yükə, gücə. Və deyir ki, sən artıq belə örgənmisən və belə də davam eləməlisən. Və zaman da gəlir, artıq böyrəyə baxsan ki, xəstə sual verir. Məsələn, bir il bundan qabaq, nə olsun, mən 20 ildir təzyiq xəstəsiyim, indi eşidənlər bilir, 20 ildir təzyiq xəstəsiyim, mən son bir ayda sidiyim elə bil ki, azalıb. Nə qədər sidiyə gedin? Gün ərzində, 24 saat ərzində, əgər sidiyin miqdarı 500 mildən azdırsa, bu oliquriyadır. Bu artıq çox ciddi bir geri dönməyən prosesdən xəbər verir. Əgər daşı yoxdursa və yaxud da ki, iltihab prosesi yox, amma o vaxta qədər iltihab proses də qalmaz. Burada çox kimi ki, böyrək trafikası ya patologiyası əmələ gəlib, nefropatiya yaranıb. Baxırsan, sidiyin miqdarı azalır və sidiyin miqdarı azalından da bu başlayır su içməyə çoxlu. Su da içdiysə, onsuz da sidiyə çıxa bilmirsən. Yüklədir bu böyrək. Nə də təzyiqi salmağa fikirləşmirsən. Nə olur? Əksinə su içdiysə təzyiq də qalxır. Və başlayırsan təzyiqi salmağa. Düşmür təzyiq. Niyə? O su bədəndən çıxmayacaq. Böyrək çeşiddir də. Biz onu deyə bilmərik ki, mən 1 litr içsəm elə yarım litrini çıxar. O bizdən asılı bir şey deyil. O Allah elə qurub ki, onun bədənini nizamlayır. Bütün bufer sistemi hamısı işləyir. Bu biz sidiyə gedə bilmir. Və bu sidiyə çıxa bilmədisə də, maye bədənə qalsa da, natri miqdarı artdıqsa da, baxırsan ki, bündəsə ayaqlar şişdi. Nəyin fonundadır? Təzyiqin fonundadır. Sən vaxtında o təzyiqi normadan fikir verməmişsən. 140 olub bir dərman, düşüb ya düşməyib, ağrım keçib, özümü yaxşı hiss eləmişəm, mən işləyə bilərəm və bu qalxıb olub 140 olub, örgəşib 150-yə, 160-yə, illərlə bu davam edir. Ağrıda gəldiyəm 200-də, bunu artıq yıxanda, əgər ürəkdə bir damar daralması, işemik proseslər, ya infarkt, ya kardiosklerotik əlamətlər, ya koronar sindromlar, akulizilər daralmalı olmasa, bu böyrək artıq 15 il bundan qabaq zədələnib. Və 15 ili səni gözləyir. Artıq da nə olacaq? Ağda büzüşəcək də, büzüşməlidir də. Bu boyda yüklə, bu böyrəyin hələ yanaşı bir kistası var, bir daşı varsa, bir exogenlik artı, məsələn, pielonefrit əlamı çirklənməsi varsa, bu 3 qat, 4 qat artı yükə düşür. Bu böyrək nə edəsin? Çox maraqlıdır ki, məsələn, siz tutalım orada kistlərdən danışırsınız. Daha çox biz böyük yaşlı insanlardan təbii ki danışırıq. Bəzən anadan gəlmə kistlərdə olur. Bilirsiniz, ümumiyyətlə, anadan gəlmə çox şey olur. Məsələn, böyrək büzüşməsi olur, anadan gəlmə olur, anadan gəlmə kistalar olur. Məsələn, anadan gəlmə təzyiq şəkərlə bağlı problemlərlə olur. Anadan gəlmə böyrək daşı, uşaq doğulur, bir saat doğulur, böyrəndə daş var artıq. Yəni? 4-5 milli, 10 milli. Yəni, böyrəyin demək olar ki, ləyəni tutacaq qədər daş var. Uşağın böyrəyi nə olur? Balaca bir şey olur. O böyrəyi tutacaq qədər və o böyrək gələcəyində problem yaradacaq qədər problem var orada. Daşı var, büzüşməsi var, kistası var. Artıq anadan gəlmə kistalardır. Çoxsu demək olar ki, anadan gəlmə olur. Yəni müəyyən vaxtda gördüyümüz xəstələrə baxırıq ki, əvvəl bir 10 il bundan qabaq ki, saxlayanlar olur. 20 il bundan qabaq ki, nəticəni də saxlayanlar olub. Baxırsan ki, təmiz olub böyrək. Son 5 ildə, 6 ildə baxsan yavaş-yavaş 5 milli, 10 milli artıb. Buna niyə fikir verməmsən? Niyə təzyiqin dalınca düşməmsən? Çox təzyiqi zarafata salır, təzyiq istənəmə. Valla təzyiq şəkərdən də betərdir. Təzyiq oturduğun yerdə, deyib güldüğün yerdə qəfədən qalxır, küzə vurur, beyin damarlarını partladır, ürək damarlarını və ani momentdə sidiyi dayandıra bilir. Bəli, dünən sırağa gün ərzində litri 1 litri içib, litri yarım sidiyə gedən insanlar indi bir stəkan gedirlər, amma 1 litri içirlər. Hanım ayı, qarında, ayaqda, üzdə, gözdə. Çünki böyrəklərdə də problemin var. Birinci ödəmlər sifətdə görsənir. Sonra yavaş-yavaş keçirir. Və bəzən də onu səhv salır. Hətta bir hadisə olmuş ki, xəstənin üzü şişibmiş, bədən normal çəkidədir, üz balaca olub. Və üzü böyüyüb, deyirlər ki, artıq bunun artıq üzü də kökəlməyə başladı. Amma demirlər ki, burada artıq nefrotik problemlər gedir. Sitə zülalı miqdarı çıxır.
Ölçür sence təzik 180. Diyor mənim ömrümdə indiyə qədər təzikin olmayıb. Necə olmayıb? Sən hiç ölçdürmüsən ki? Elə şey olar. Birdən-birə əgər qəfildən sənin təzikin 50 il bundan qabaq ölçdürmüsən 120 əştaddır. Bu demək ki elə o yaşa doldu sənə də qalacaq. Kim deyə bilər onu? Çox nadir insanlarda olur ki 75-80 yaşı var ya məsələn 60 yaşı var təzik 120-80-ə qalar və ya ondan aşağı olur. Ya 140-ı qalar. Çoxsunun təzyiqi yüksək olur. Yaşlı adamlarda o bəd sümüklərdə proseslər gedir, bədən zəifləyir deyə. Yəni əmələ gəlmə yoxdur, təzələnmə yoxdur, ancaq ehtiyat istifadə edir. O da səhər vaxtı qədər aparacaq. Təzələnmə yoxdur deyə bu təzyiqi sən ölçdürməmsən, sən oturduğun yerdə birdən-birə 200-ə qalxıbsa, o qəfildən qalxmaz. Əgər təzyiq 120-80 normaldırsa, qəfildən qalxacaq, heç ürək beyin problemi demirəm. O təzyiq böyrək fəaliyyətində mən görmüşəm şəxsən. Bəli, sidik miqdarını da yandırır. Anorik vəziyyət olur. Gedib sidik kisədə hiss edir, hissiyyat var, gedirəm sidiyə. O dərəcə hiss edir ki, bəlkə getsə 2 litr sidiyə gedir. Gedir sidik gəlmir. Gedir prostat vəzini yoxladı. Prostatda bir yəni var problem yaşadı oldu amma sidiyin qabanı kəsəcək qədər nə adenoması var, nə şişi var, nə sidik kanal darlığı var. Baxırsan ki, təzyiq nə eləyib? Artıq bir böyrəyə yuxarı qaldıranda müayinəni görsən ki, artıq böyrək nə olub? Formadan düşüb. Yəni böyrəyin fəaliyyəti 12 sm böyrə olub 5 sm. İndi gəl o 5 sm böyrəkdə tap görüm panexima hardadır və ya da kasa ləyən sistemində atom fraksiya nə qədərdir? Yumaqçı filtrasiya sürəti nə qədər, neçə faizdir? Düşür 15% aşağı və büzüşür. Və bəla da odur ki, bu bir böyrəkdə olsa, deyərsən heç nə olmaz da, bunu çıxarım o. Hər ikisində yaranır, çıxarda bilmirsən. Və bu anda da nə olur? Kreatin qalxır. Kreatin qalxdırsa və məsələn aydın olur. Artıq böyrək çatışmazlığıdır. Əvvəl-əvvəl olur, məsələn, mən kitab dilində demirəm, xəstələrin bildiyi kimi deyirəm, məsələn, olur 200, 180, 200, 250, 300 və bəzən də belə bir şey hamıda rast gəlir və onu deyim, dünəndə mən rast gəldim, ya obrisi günə rast gəlmişəm. Xəstə deyir ki, mənim kreatinim diabet xəstəsidir, təzyiqi də var yanaşı. Bu adamın normal təzyiqi 160-dır və bu 170-ə qalxanda yıxılır. 150-yə düşəndə də yıxılır. Baş ağrıdan çatdır, az qala deyir, başım divara vura. Baxırsan ki, məsələn, təzyiq şəkəri heç saxlaya bilmir. 3 ay bundan qabaq mən kreatin ölçmüşəm, məndə 180 idi. 3 aydan sonra olub 200. Ha, yəni bu 3 aya bu qədər qalxar. Nə qalxıb ki? 20 qalxıb da. Nə çox qalxıb ki? Sən 3 ay qabaq bunu müalicə etdirmisən? Yox dedim, belə bir-iki dənə dərman qəbul. Bilmir nə dərman içib. Adını da bilmir. Ha, bu reseptdə bir oxu da. Ki gör sən nə yazıblar. Bir ala aç onu bir oxu gör nəyi var, nəyi. Bəlkə bu kreatin sağlayacaq gücdə deyil, ya bəlkə dəstək lazımdır və ya bəlkə də çoxdur. Bu heç adını da bilmir dərmanı. Doktor, çox üzr istəyirəm. Qısa bir fasilə olacaq. Fasilənin ardından davam eləyəcəyik. Tamaşaçılarımıza deyim ki, ekranda həm efirimizin nömrəsi var, həm doktorumuzla əlaqə saxlamaq üçün nömrələri götürün. Davam eləyəcəyik. Biz müzakirəmizə davam edirik. Tamaşaçılarımıza səslənirəm. Böyrəklə bağlı hər hansı sualınız, şikayətiniz, narahatçılığınız varsa biz sizi eşidə bilərik. Doktorumuz bugün bizə danışır ki, təzyiqlə böyrək problemlərinin əlaqəsi nədən ibarətdir? Niyə yüksək təzyiq olan insanların nəticədə böyrəkləri ciddi zərər görür? Eyni zamanda böyrək kistalarına da toxunduq bu mövzu ətrafında danışarkən. Bunlar da çox önəmli bir məsələdir. Adətən insanlar kistalara bəzi insanlar həddindən ziyadə diqqət elədiyi halda bəzi insanlar ümumiyyətlə diqqət eləmirlər böyrək kistalarına. Doktorumuz burada da yenə ölçülərə diqqət və daim üzərində nəzarətin olması vacibdir dedi. İndi yenə danışacağıq təzyiqlə. Hətta doktorumuzun o fikri mənə çox maraqlı gəldi. Deyir, nəinki şəkər bugün artıq təzyiq şəkərdən daha çox zədələməyə başlayıb böyrəyi, onunla bağlı müraciət daha çoxdur. Əslində qalsa ikisi bir yerdə olanda daha problem. Çünki həm şəkər yüksəlir, qanda laxtalanma verir. Bu qan onsuz da o damarlardan keçməyə bilmir. Yəni çətinlik çəkir. Və təəssüf ki, əksər hallarda belə olur. Bəli. Müştəri, amma bir də görsən həmin vaxt təzyiq qalxırsa daralmış damarı, o laxtalanma yaranmış damar biraz da daraldır. Bax məsələn bir misal çəkim, bir şey şahid olmuşdum mən. Səhər-səhər durur hər hansı bir insan sağlam heç bir vaxtda təzyiqdə şikayət olmayıb. Durur yeməyin, çayın, çörəyin yer, gedir işə və vaxt zaman yetişir, abed günorta vaxtı gəlir. Və bəli, nahar fasiləsində məsələn bu adam bir yüngülvari bir şey yeyir. Deyək ki, çox ciddi özünə baxan adam. İndi bir dəqiqə çox az hallarda. Normal bir həyat şəraiti yaşayan, tərzi keçən insan. Və bir çəçörəkdən sonra bir balaca kofe. Kakao ya kofe. Qəbul eləyir. Və qəbul edən sonra deyək bir iki dum. Heç bir şikayət olmadan gəlir oturur işin davam edir. Və axşam evə gələndə artıq görürsən ki, rəngində dəyişkənlik var. Yəni bilinmir. Həkim baxsa biləcək onu. Və bu rəngi
bilirsiniz, metal rəngində olur. Və çox vaxt da metal rəngi olan və yapışqanın təri olanlar ürək fəaliyyətində problemli olanlar olur. Amma baxırsan ki, elə hallar olur ki, ürək fəaliyyəti olmur. Yəni bizim rast gəldiyimiz şeydir. Və xəstən deyək ki, hətta sidiyə getmək üçün qaça-qaça gəlir evinə və gedir sidiyə getmək, görür artıq sidik yoxdur. Və bu problem çox nadir hallarda insanın təzyiq ölçməyə vadar edir. Və bəzisi təzyiq ölçü, təzyiqim 200-dür, 220-dir və artıq buna qarşı tədbir görməyə başlayır. Və mən onda deyim ki, əgər bu anorik vəziyyət 4 həftə davam edirsə, bu artıq geriyə dönən bir şey deyil. Bu artıq böyrə çatışmazlıqdır. Bəli, 4 həftə, yəni deyə 27 gün, 28 gün, o deyə asıldı nədən? İnsan daxil alamından, məsələn yanaşı, hər hansı bir laxtalanma, xolesterin, ürək problemi, beyin ya şəkərlə bağlı problemsə, bu daha tez formalaşa bilir. Amma baxırsan, xəstə sidiyə gedə bilir və hələlik heç bir şişi zadı yoxdur. Və xəstə gəlir, oturur evdə, bir müddət mayenin miqdarını artırır və sidik yoluna yavaş-yavaş gedir. Niyə? Bədən hələ ki, özün kompensasiya, danışıram məsələn, bir 50 yaşında, 45-50 yaşında bir insandan və bədən kompensasiya edəcək. Bu sidiyə gedir, təzik yavaş-yavaş düşür aşağı. Və bu bir neçə həftələr davam edir, bir neçə günlər və aylar hətta davam edir və vaxt gəlir, vədə yetişir, artıq bu hal bir də təkrarında. Xəstə təzyiqini ölçür, görür artıq təzyiq 180 və 200-dür. Və hətta ki, 200-dən yuxarıdır. Və bu sidiyə getmə artıq damcı şəkildir. Amma hissiyyat var ki, çoxdur, 1 litrdən çox. Bəlkə, deyərdim ki, təzyiqi o qədər ola bilər ki, məsələn, 3 litri balon da doldurub da ola bilər. Amma baxırsan ki, 50 qram, bir stəkan heç olmur sidiq. Və nəticədə nə olur? Xəstənin aşağı ətraflarında, artıq üzdə, gözdə, əllərdə, aşağı ətraflarında. Əgər bunun işi ayaq üstə etsə və bir balaca da soyuq yerdirsə, vəssalam. 2 qat, 3 qat problem və daha da tez. 4 həftə olur 2 həftə və 1 həftə və 5 gün. Və bu artıq nədən xəbər verir? Artıq ayaqlarında ödəmlər yarandı, üzdə ödəmlər yarandı və bəzən də çox var, mən deyirəm həmişə, böyrək xəstələrində ilk ödəmlər üzdə bilinir. Adam da var ki, məsələn, üzdə bir problem yoxdur, amma aşağı ətraflarda şişkinlik hədsi çoxdur. Və hətta o qədər əcədə üz arıqlayır, əllər arıqlayır ki, elə bilirsən ki, o yuxarıda olan mayın, çəkib almışsan, yığmışsan aşağıda, ayaqlar bax bu belə, pambıq kimi. Amma üz göz arıq, heç bir maye söhbəti yoxdur orada. Və zaman keçir, bu xəstə gedir həkimə. Və gəlir həkimə, baxırsan ki, heç sidik şikayətini demir. Və onu göndərdik, biz ultrasəs müayinə və baxdıq ki, artıq böyrəklərdə elə bir formalaşma, elə bir fəaliyyətdə problemlər yaranıb ki, bu sidik verəcək dərəcədir və artıq böyrəklərin ölçü düşüb 8 santiyə, 80 milliyə, 120 olmalıdır, 90-120 arası. Düşüb 60-ı, 40-ın 80-ə. Və bir kasal əyən sisteminə nəzər yetirək. Filtrasiya prosesi nə qədər olur? 15%, 20%. Bu iki böyrəyin içindən aiddir bu. Bu 15-20%-də sən bu qədər maye içirsən, bu necə çıxarsın? Və problem də olur ki, böyrək deyir ki, məni büzüşdürmə. Məni büzüşdürsən, sidiyim problemi yaranacaq. Və çoxların da psixologiyasına yerləşib ki, mən sidiyi az gedirəm ki, çoxlu maye içməliyəm. Və bəzən də ətrafdakı onun alimləri dediyi kimi, otlardan dəmləmələr içirdilər xəstələrə. Bunu hiç düzələcək, müxtəlif sidiq qovza verirlər və sidik miqdarı artmaqdansa, bəli, ayaqda əldə şişmə çoxalır. Və bu da dalbada su içir, mayət gün ərzində litr yarım, 2 litr, 3 litr su içir, amma çıxdığı sidik 100 qramdır, bir stəkan 200 qram, maksimum 250 qramdır. Artıq burada anorik vəziyyətdir və artıq böyrəklərin büzüşməsi başlayıb yox, tam büzüşmədir artıq. Doktor, ümumiyyətlə, son dövrlər görülən hadisələrdən, həkimlərimizin danışmasından, belə ciddi bir qərara gəlirəm ki, təhsil sistemində mütləq insan anatomiyası və psixologiyası ilə bağlı bir tədris mütləq olmalıdır. Əlbəttə ki, bəli. Siz təsəllin keçən efirlərimizdən birində düzdür, böyrək mövzusuna aidiyyatı yoxdur. Xanımımız, xanım həkimimiz danışır ki, deyir, qadın qabağımda əyləşib, deyirəm ki, sizdə ciddi şiş var süd vəzində və siz əməliyyat olmalısınız. Deyir, mənə deyir ki, doktor, duzlu su qoysam keçər. Bəli, düz deyir. Yəni, bu qədərmi sağlamlığın ciddiyyətinə varmırsınız, problemin ciddiyyətinə varmırsınız? O bizdə varmırsız. Də var. Məsələn, bizdə nədir? Böyrəyin ağrı isti bir şeylə bağla. O təzyiq verəcək, o sidik problem verəcək, onun heç bir şey aidiyyəti yoxdur. Deyə narahat olma, düzələcək. İsti bağlayır, bəli, klinika itir. Ağrı gedir, sancı gedir. Və hətta xəstələrdə sidik problemin nisbətən tam yox, nisbi normallaşması olur. Bu bağı nə qədər gəzdirəcək? Adam var, aylarla gəzdirir onu. Nə mənası var? Özünü alladırsan. Bir də ayırırsan ki, mən üstü bağlamışdım, mən böyrəyim niyə büzüşdü ki? Niyə mənim təzyiqim yüksəkdir? Bəli, günümüzdə ən aktual problemdir. Təzyiq 140-dır yuxarı keçdirsə, bu kim olur olsun? Çəkidən, boydan, qadın kişi cinsiyyətindən, irqindən asılı olmayaraq, təzyiq 140-ci artıq sən hipertoniya xəstəsə. Və hipertoniyada da böyrək unudulur. Bəli, düşürlər nəyin üstünə? Ürək beynin üstünə. Birdən beyində hemorajik insult olar, damar partiyar, ürəkdə infarkt olar. Təzyiq yüksələndə epileptik əlamət, qıcı olma əlamətləri verə bilər.
fikirləşmirlər ki, bu təzyiq yüksələndə bir də gördün sidik dayandı, bunu neyin yiyəcəksən? Digər xəstədə, məsələn, infarkt olur. İnfarktda çox xəstə demək olar ki, yəni yaşama qabiliyyəti itirmir, yaşayır. Müxtəlif müayinə üsullarına əməliyyat olunur. Amma böyrəyi neyin yiyəcəksən? Bu sidik dayandı. Sidiyin tədricən azalması, məsələn, bir insanın ifrazatın azaldığını hiss edirsə, artıq bu sosdur mu? Bəli, əlbəttə ki, əgər sən içilən maya miqdarını, məsələn, deyək ki, bu adam bir ay müddətində gün ərzində 2 litr maya qəbul edir, 2 litr yarım 3 litr sidiyə gedir və heç bir şikayəti yoxdur. Nə təzyiq var, nə şəkər var, tam sağlam həyat tərzi keçən adamdır. Qidasına da fikir verir, amma mayənin çoxdur. Ola bilər bir balaca iltihab prosesi var, müalicədən sonra deyirik ki, mayə miqdarını artırır ki, artıq bilir ki, bu böyrək kreatin yoxdur, filtrasiya qabiliyyəti var. Ona görə çıxacaq, şiş yaranmayacaq. Əksinə, filtrasiya problemi bərpa olanır. Məsələn, piyalan nefritdə, çirklənmiş böyrəkdə. Mayənin də qədər çoxsa bir qədər şiş verəcək. Bu böyrək çatışmazlıq deyil, amma gedir böyrək çatışmazlığı. Biz o çirki oradan götürürük, iltihab götürən kimi, bəli, xəstə içdiyi miqdarı mayını, hətta deyirik, 3 litr mayı qəbul edir və mayı qəbul edirsə, əksinə ayaqda şiş çəkilir. Amma şişməli idi. Niyə? Çünki vaxtında gəlib iltihab prosesi götürmüşük və böyrək çatışmazlığı yaranmayıb. Amma vay o günə o xəstə onu fikir vermir, çünki bir yalan efir kəskin formada ağrıhətdə sidik ifrazı verir, süd rəngində. Temperatur olur və hətta o temperaturlarda yanaşı təzyiq də olur deyə bəzən nə təzyiq düşür, nə temperatur düşür. Birinə vurursan təzyiq, məsələn, iynə dərmanı çox vaxt ev şəraitində tabletkalar qəbul edir, iynə vurulmur və təzyiq salmaq əvəzinə başdan təzyiq, amma temperatur düşmür. Və sənə lazımdır ki, ikisi də düşsün. Yəni onun birini saldın aşağı, o birisində Türkiyə çarı eləməklə, müxtəlif dərmanlardan, sulardan istifadə eləməklə, o temperaturu salmaqla sən o təzyiqin yaratı fəsadı və ya temperatur yaratı fəsadı aradan götürə bilməyəcəksən. Sənə çox ciddi bir problemdir və çox ciddi də müalicə tələb edir və çox qəşəngdə sağalır. Amma vaxtında gələndə. Doktor, bir tamaşaçımız Instagram hesabından MC ilə bağlı belə bir şikayətləri səsləndirmişdi. Düzdür, əvvəl düşündüm ki, bəlkə də böyrək cərrahiyyəsinə ehtiyac var, amma artıq o sizin söhbətlərinizi xatırladım, şikayətlərini dedikcə MC-nin ki, belə azalmalar var və çox maraqlıdır ki, deyir, müalicə alır. Amma müalicə almasına baxmayaraq yaxşılaşmır. Adətən belə məqamlarda səhv nə olur? Yəni, hansı səhvə yol verir? Yaşından asılı olaraq, məsələn, yaş 45-i keçdi. 60 yaşında insanın birinci növbədə, əgər sidik problemi varsa, təzyiqi şəkəri varsa və yaxud da ki, hər hansı bir bir yaş şəkəri təzyiq varsa, böyrək yoxlanmalıdır. Yox, əgər bunlar yoxdur, onu deyirəm, elə bunlar yoxdursa gər, bu xəstədə baxırsan aşağı hissələrə, sidik kisəsi problemi var ya, yox bunu, görsən yoxdur, keçirsən prostata. Əgər siz deyən kimi prostata adenoma varsa, bəli, xəstəni müalicələmək olur müəyyən müddətə qədər və bəzən də nadir təsadüfən, məsələn, bizdə də olub, xəstəni müalicələmişik və o adenoma, yəni uzun müddət çəkən bir şeydir. Yəni pastayanı dərman qəbullənməlidir, ömrünün axına qədər. Və o adenoma incitmir xəstəni sidiyə getmək. Amma bəzən elə adenoma olur ki, məsələn, çox vaxtda niyə xəstə yandırma göynəməklə gedir prostatda o adenoma olanda? Və hətta prostatda adenoma olanda o təzyiqi də qaldıra bilir. Niyə? Yəni sırf prostatın özünün əlaqədə yox. Burada hormonal pozunluq var. Ondan da ola bilər və çox vaxt adenomalar, baxırsan, 100 xəstənin 75-80-ində sidik kisəsinə doğru böyümələr olur. Adenomik proses, yəni sidik kanalın böyründədir, o böyüdükcə sidik kisəsini sıxır və sıxdıqca yalancı sidiyə çağırışlar olur. Məsələn, gün ərzində 30 dəfə sidiyə gedir bu adam. Hər dəfə gedəndə də o damcı-damcı və ya haçalanma olur və yaxud da ki, oradan çıxır, sidiyə də qutarır, çıxır və çıxan ki, 2 dəqiqədən sonra bir də gedir ki, sidik yoxdur, sadəcə səpələnməli olur, sağa-sola səpələnmələr və ya düz istiqaməti səpələnmələr və ətən əsasda şırnağın təzyiq aşağı olur. Yəni, 5 il qabaqca adam təzyiqi döyür. Prostat adenomalarında müalicə ilkin mərhəldə mütləq göstərişdir. Niyə? Heç prostatını danışmıram. Böyrəyə qorunmaq lazımdır. Nə qədər ki, prostat adenoması davam edir, bir o qədər sidik kisəsində sidik qalıq qalacaq. Normada qalmamalı, 25 mil, 20 mil o heç. Yəni, normal insanın bədənində ümumiyyətlə sidik qalır. Amma bir də var ki, bu olur 50, 100, adam var, mən görmüşəm, yarım litrə qədər sidik qalır. O nə olur? Geri qayıdır böyrə. Və həmən adamın böyrəklərinə bir bax. Bax görsək, artıq böyrəklər hidronefrotik transformasiya var və böyrək büzüşməsi var. Və yanaşı təzyiqi olduqca da, mən təzyiqi hər şeydə misal gətirirəm ki, ehtiyatlı olsunlar, prostat adenomasında təzyiq olan xəstələr kifayət qədər çoxdur. Səbəb prostatın hormonal problemi və bu sidiyin geri qayıdıb böyrəkdə yaratdığı problemlər. Hesab eləyin ki, sidiyi zəhərdir və o, belə deyək, çıxmalıdır bədəndən, bəli, sənin yolun bağlıdır. Sən və çox vaxt da prostat adenomasında sidiyi azalıb deyə, Səhvə silikovcu, öz başına silikovcu qəbul edən insanlar da var. Amma maraq, nədir burada məqsəd? Silikovcunun bir dənə məqsədi var.
Bizə də nə məqsədi var? Başın tükün dibindən, ayağın dırnağın ucuna qədər mayın sirkisəsini yığmaq. Sidiyə çıxartmaq yox, yığmaq. Sən sidiyə özün gedirsən, reflektorla qızıqlanır, baş onurğa beyni işləyir, bel olmadan sinir gəlir ki, bu adam getməlidir. Niyə? Qızıq verir. O sidiyə aparmır ki, çölə, səni yığır sidikisəsində bütün mayeni. Amma gəl baxaq, sənin yolun bağlıdır. Sidikisəyə qədər problemin yoxdur. Amma sidik kanalını çıxa bilmirsən, kanal darlığı var. Niyə? Prostat problemi, adenomaları var. Sən bunu sidik ovucundan nəyə yığırsan sidiyora? Sən nə qədər o dərmanlar qəbul etsən, bir o qədər sidiyim qədər artırsa, böyrək bir o qədər çox zədələr. Və nəticədə nə olur? Baxırsan ki, xəstə sidiyə gedəlmir. Partdir sidikdən bir müayinə edirsən ki, sidik kisəsində bəlkə bir litr yarım sidik var, artıq üstdə də şişib çıxma. Və bəzən də xəstələr kateter qoyanda baxırsan ki, şiş, sidik keçir, şiş yavaş-yavaş 2 litrə qədər çıxır sidik. Şiş yavaş-yavaş yenir aşağı. Yəni bu dərəcəyə niyə çatdırırsan ki? Bunun burada uzun müddət qalmağı sidik kisəsinin divarına çöküntü yarar. Divar qalınlaşır. Hətta 22 santiyə qədər, 20 milliyə qədər qalınlaşma olur. Və sabah sən bu problemi qutarsan, sənin sidik kisəsi imkan verməyəcək sidiyə gedəsən. Yığılma qabiliyyəti olmayacaq, atsın çölə. Nə qədər dərman atırsan at. Bax, problem budur. Bu qayıdır geri böyrəklərə. Vay gün orada bir təzyiq problemi olar. Hər hansı bir kapilar qanlama sistemi, şəbəkə tor, kapilar şəbəkəsi, tor şəbəkəsi pozula bilər, yəni daralıla bilər və nəticədə nə olur? Zamanla içib sidik qovucunu, sidik kisəsini yığdığın sidik ilə bir yerdə yanaşı təzyiq və hər hansı bir şəkər və hər hansı kiçik bir yerdə olanda artıq nə olur? Böyrəyə salır yükə və böyrək səndən nə olur? İncimir, küsür. Küsmək o demək yoxdur artıq. Necə ki, insanın qəlbini qırarsan, ömür boyu sənin yadından çıxmayacaq. Doktor, böyrəklərdə geri dönməz proseslər olaraq, yəni müalicə olunmayan mövzu nədir, xəstəlik nədir? Böyrəklərdə müalicə olunmayan mövzu ən əsas birinci böyrək çatışmazlığının gecikmiş mərhələsi. Məsələn, üçüncü, dördüncü dekompensasiyon deyirlər, yəni geri dönməyən. Bu artıq müalicə olunmayan. Qətiyyən, bunlar müalicə olunmayan. Ya dəyişirsən, ya deyəcək, ya deyəcək ki, əgər qanda kreatinin səviyyəsi, belə deyək, Eri səviyyədə, məsələn, 200, 250, 300, 350-də saxlamazsan ki, bu xəstədə digər yanaşı təzyiq verməsin, öymə, qusma, ürək bula. Bu adam normal qidalanırsa, amma ömür boyu necə ki, ürək əməliyyatlarına, beyin əməliyyatlarına, şəkərdə, təzyiqdə hər zaman dərman atır, gündə 5 dəfə, 10 dəfə, günə 30 dənə dərman qəbul edir. Biraz da böyrək dərman, böyrəyə görə, bax bu geri dönməz görür ki, niyə? Çünki sənin böyrəyinin, deyək bir, normalda 90% iş görürsə, onun 50% qarıq 40%. O dərman onu 50% yerinə yetirməsə də, 10-15% sənə bəs eləyir də. Düz deyə, əslində qalsa o kreatini yüksəkdir. Amma başqa əlac yoxdur. Çünki yüksək kreatini tam sıfıra yendirir, mənim işim qutardı, mən gedim, söhbəti yoxdur. Bu geri dönməz, bax, bulardır. Bir də, məsələn, böyrəkdə əmələ gələn mərcanvari daşlar deyirlər. Və son zamanlarda oksalat, kalsium oksalat daşlar deyirlər ki, məsələn, ha tökürsən o daşları, xaric etsən, ha nə bilim, əmələt deyirsən, yenə də əmələ gəlir. Elə bir böyrək sanki sənə qəst edir ki, mən yığacam. Sən bunu kökündən niyə vaxtında əll eləmədin? Nəyi pozmursan? Gəlin baxaq, elə olan problemlərin onu insanların. Demək olar ki, 95-98-97%-ında qara ciyər ödüyorlar, mədalatı vəzində narahatçılığı var. Şərt deyil təzyiq şəkəri olsun. Onsuz da orada daş olan təzyiq verəcək. O axara düşdürsə, yüksək təzyiq qaldırır. Yəni fermentativ, yəni hər hansı bir sistemdə dəyişiklik varsa, gəlib nəticəsi böyrəklərdə görməkdir. Əlbəttə ki, çünki sən ona qarşı dərman içirsən, tutaq ki, ürək əməliyyatı olunub, beyin əməliyyatı olunub, dərmanlar qəbul edir. Bu adamın onsuz da problemi var. Böyrəkdə ola bilməz ki, 60 yaşında insan olub, böyrəkdə problem olmayan. Yəni, problem nəyə deyirəm mən? Təmiz böyrək yoxdur. Kristalsız, məsələn, hər böyrəkdə normada 5 dənə gözlə sayılacaq qədər eritrosit qan kürəci olmalıdır, 5 leukosit olmalıdır, xırda kristallar olmalıdır. Amma bəzən baxırsan, leukosit o qədər çoxdur keçir. Saymaq mümkün deyil, topa şəklində yığılıb orada. Bu hardan gəlir? Böyrəkdən. Xəstənin olsan qızdırması 38,5, 39, hətta 40-ı da keçə bilir. Böyrəkdən sən təzyiqinə 200. Və çətin bilirsiniz nədə olur? Yüksək temperaturda 39, 40 hərarəti var. Yanaşı 200 təzyiqi var. Bu xəstənin bütün sistemləri cəmlənib buna. Gücü çatmır. Yanaşı hər hansı bir xəstəlik oldu olmadı, fərqi yoxdur. Gücü çatmır. Nə temperatur salmağa, nə təzyiqi salmağa. Belə xəstələrdə böyrək 2-3 qat artıq zədələnir. Bəli, temperatur normalda 36-36-ya bizim bədənimiz örgəşib. Temperatur qalxa 40-a bədəndə nə gedir? Məsələn, elə bir misal deyim. Əti atırlar suyun içində qaynadılar. Görürsün, üstündən yığılan var. O kəfi götürürlər. Bəli. Bax, insanın bədəndə toxuma sistemi, qan sistemi, bax, o vəziyyətdə olur. Kimə lazımdır o? Heç kimə. Nə oksigeni var, nə iltihab, belə deyək, qan, belə deyək, qidası var, nə makromikro elementi var, nə immun simulatoru həyatı keçirən fermentlər ya immun sistemi qaldıran heç nə yoxdur onda. Belə bir çürümüş bir şeydir. Doktor, dializdən geri dönüş var mı?
Bilirsiniz, diyaliz zənciri döyüşlerinde bu benim en çok toxunduğum sahədir ve bizim deməli, 3 tane sahəmiz var, əsas böyrəkdə. Yani bu taşdır, bu piyalı nefirdir, bunlara çox elə böyük də inan, önəm vermirik. Düzdür, ciddi müalicə olunur, ama beynimizde 3 şey var. Məsələn, birinci hamilə qadınlarda, məsələn, bizim bir neçə xəstəmiz var, kreatin səviyyəsi 180-190'dan mühamiləliyi aparırıq. İnşallah da artık çatır sona, az kalıp. Ve tam da normaldır. Ana da normaldır, uşaq da normaldır. Ne güzel. Bu birinci. İkinci mərcanvarı daşların müalicə yoluna kesin veriş demir. Üçüncü de ki, xəstəni dializdən az eləmək. Xəstəni, bəli, dializdən çıxartmaq olur. Ama amması nədir? Vaxtında müraciət eləmək. Yəni, vaxtında nədir? Dializdə düşəndə kreatin səviyyəsinə baxırsan. Yəni, hər kreatin səviyyəsinə dializdə salmazlar xəstəni. Kreatin eğer aşağıdırsa 250-300-400 ve müalicə eləmək lazımdır. Bu müalicəni 1000 nəfərdən 100-ündə alınmaya bilər. 900-ündə alınır. Getmir. Ve bu xəstə diyalizə düşübsə ve sidik səs dayanmır, sidik daha doğrusu ifrazı dayanmayıbsa, bu xəstələr üstündə biz haradasa 15 gün bizim praktikamız olur. Necədir praktika? Yəni xəstə üzr istəyirəm, oyuncaq deyil ki biz onu. Sadəcə 15 gün xəstəyə möhlət veririk. 15 gün ərzində getdiyin diyalizin səviyyəsi bir gün azaldırsan, bircə gün, həftədə üç dəfə versən, getsən iki dəfə. Və müalicə edirsən, məqsəd sidik miqdarını artırmaqdır. Kreatin siliklə çıxır, 1000 dəcikdə miqdar. Siliklə çıxan bir şeydir, zəhərdir. Böyrək onun özü filtrasiya olunur. Bu siliklə çıxır. Və bu siliklə çıxanın biz bunu artıra biliriksə sidiyini, məsələn gedir yarım litr, indi görsən qalxır 600 qram, 700 milli, 800 milli və bu artıq diyalizdən biraz da uzaqlaşır. Bu da hər adama qismət olan bir şey deyil. Keçən verişdə danışdım, məsələn, bir özün xəstələrə zəng edir ki, məsələn, mənim yoldaşımı gətirim, onu diyalizdən çıxar, sağaq ver, mən əlimə çıxım gedim. Dedim bir xəstəni bir gətirib, baxıram, xəstə elə vəziyyətdədir ki, heç ona, məsələn, yaxın durmağa mənası yoxdur. Artıq çox gecikib. Və valideynlərin, xəstənin yoldaşının, uşaqlarının ya valideynlərin razılığı ilə 15 günü müalicəyə başlayırıq, onun geri dönən dönməz ola bilər. Ola bilər ki, effekt verməsin. Və belə xəstə tam müayinə olunmalıdır. Biraz maddi cəhətdən baha çıxır, amma tam müayinə olunandan sonra bilinir ki, bu adam gedə bilər, getməyə bilər diyalizə. Və ya da çıxa bilər, çıxmaya bilər. Bir də doktor, diqqətimi çəkdi, hamiləlikdə böyrəyin problemlərini idarə etməniz. Buradan yəqin ki, hamilə xanımlar ya da ana olmağa hazırlaşan xanım tamaşaçılarımız da olsun ki, böyrəklərinizdə problem varsa, mütləq bir nefroloq baxışında olmalısınız. Mütləq onun bir müalicəsini almalısınız. Yox, artıq gecidir, hamiləsiniz və problemləriniz varsa, doktorumuz bu mövzuda sizə yardımcı ola bilər. Çünki təəssüflər olsun, mən çox tez-tez eşidirəm xanımlardan ki, 6 aylıq, 7 aylıq, hətta 9 ayına qədər gətirib ölən uşaqları dünyaya gətirən təəssüflər olsun xanımlarımız olur. Ona görə də bu dönəmdə çox ehtiyatlı davranmaq lazımdır böyrəklərlə hamiləlik dönəmində. Sanki qarışqanı fil eləyir orqanizm. Siz bilən bir şey deyiniz, o hamiləlikdə uşağın tələf olması ya bəzi ana itirməsi. Bax, mən bayaq bir söz dedim. Elə xəstələr var ki, normal halda boş qarına deyək də hamilə deyil. Hamiləlikdə gəlib müalicə almırlar. Və bəzən də mən rayonlarda oluram, müayinələr keçirik. 10 ildir xəstə ailə qurub, uşaq olmayıb. 10 ildən sonra hamilə qalıb, yanaşı zülalla kreatin izləyir onu qara-baqara. Sən bunu hamilə olmamışdı və başlayır oturur ağlamağa ki, el eləyin ki, mənim uşağa bir şey olmaz, axıra qədər çatdım, 10 ildə birinci dəfə də hamilə qalılam. Yaxşı, bunun yükü, bəli, elə xəstəyə hər deyənə söz vermək olmur. Xəstənin ümumi görünüşünə baxsan, qidalanmasına baxsan, dölüm vəziyyətinə baxsan, tonusuna və yaxud da ki, başqa bir şeyinə xəstənin əsas, ən əsas hələ xəstələrdə təzyiq olmamalıdır. Təzyiq olacaqsa, elə bil uşağı salıb məncənəyə boğursan, tonusu miqdar artırsa uşaq sıxılır və tələf olur, Allah uzaq eləsin. Elə xəstələrdə məsələn, zülalla kreatin elə nisbətini tənzimləmək lazımdır ki, və çox böyük məsuliyyətdir. Mən hətta bir sözüm var ki, yəni elə xəstələrlə böyrək həkimi elə bir yerdə olur. Yəni o hamiləlik keçirsə, bəli, o ginekoloji yox, ginekologdan əlavə də nefroloq nəzarətində. Mən deyərdim ki, ginekologdan çox nefroloq nəzarətində olmalı. Çünki ani moment, niyə preeklampsiyalar var? Niyə? Çünki xəstə müraciət eləmir. Gətirir, çatdırır 28-29 həftəsinə qədər bir təzyiq qalxır 200-ə, dil qatlarının preeklampsiya verir. Sağ qalırsa ikisindən biri və yaxud da ki, nadir hallarda ikisi də sağ qalır və məcburi doğuş elib, kesilib, götürürlər uşağı. Ana kreatinə baxsan ki, min artıq anası sidiyi vermir. Həmin anda xəstəyə dializ göstərişdi ki, yazıqdır, cavan adamdır. Bu indən sonra heç olmaz uşağa baxa bilsin. Kreatin qalxıb onu normallaşdırmaz. Var elə xəstələr ki, bir dəfə, iki dəfə dializ getdim, ondan sonra normal baxırsan ki, müayinədə artıq kreatin yox. Söhbət olub, məsələn, 10 il bundan qabaq. Eləyiblər və normallaşıb, düzəlib. Hələ bəlkə də çox illər keçib üstündən. Amma hal-hazırda bu təzyiq ki var, bu təzyiqi
məsuliyyətsiz yanaşan çoxdur. Yəni hətta mənə sual verən olub, deyib mənim təzim 200-dür, heç bir şikayətim yoxdur. Heç nəyim yoxdur ha, mənə dəymə təzim. Sadəcə elə böyrəyim daşı düşsün. A böyrəyə daşı düşmək üçün biz buna müalicə yazmalıyıq və əgər daş düşən daşdırsa müayinədən sonra. Bəzən düşən daş da olmur, elə xəstə həmin yerdə durur gedir əməliyyata. Çünki onu dalbadal müalicə eləməklə, o daşı salacam deməklə o daş nə edir? Ölçüsü böyükdür, axara düşüb hidronefroz böreği sidik qayıdıb yığıb və 15 il 20-ci xəstənin problemi var. Xəstə var ki, mən 6 aydır gəzirəm, belə nə olacaq ki? 6 aydan sonra daşı düşür, bəzən ağrı olur, olmur. Və o 6 aydan sonra böreğə baxır, böyle elə bizə bir at parçası, bayaq dediyim kimi. O böreğ nə? O böreğ əksinə səndə problem var. Götür o böreği də daşla birə çıxartdıraydın gərəksən. Bu da olur. Təzyiqin fonunda da yüklənir. Böreğ bilirsiniz, elə bir orqandır ki, bir şey ki onun içində 1 milyon 200 min filtr ola. Harda var yox bu boyda şeydə filtr? Harda var ton yarım qan getirir? Özündən dövrət bir 24 saatda bir gündə. Heç bir texnikada dünyada elə bir şey yoxdur. Amma Allahın möcüzəsi 12 sant eləyir onu. 24 saatçisi belə eləyir onu. Və onu eləməklə də nəyini bədənin onkotik astmatik təzyiqini, astmalarlığını saxlaya bilir. Qan ağ verir bilir. Natrium, kalium mübadiləsinə, mineral mübadiləsinə immun sistemi nəzarət eləyir. 30% qan verir. Sən gör onun nəcinə qoyursan. Niyə? Bir təzyiqə görə gəlib deyir ki, 200 mənim normal təzyiqim, 180. Bəli, mən bir dəfə bir məclisdə oturmuşduq. Baxdım ki, xəstə rəngbərəng oldu. Ölçdüm təzyiqini 180. Və səhv elədim, o təzyiqi saldım mən. O təzyiqi saldı, xəstə oldu xəstəxanalıq. Niyə? Artıq o təzyiqi görəcək və o təzyiqi mən asta-asta salmaqla beyində cipoksiya başladı. Və beyin qan dövranı pozuldu. Şükür Allaha, indi 3 günə düzəldi o adam. Yenə də təzyiq 200-lə gəzir. Gəl indi onu gəl dedim, gəl gəlmədi. İndi onu gəl böyrəyinə baxaq ki, nə vəziyyətdədir. O boyda yüklə. O ruslar nagruska deyirik. O boyda yüklə, bəli, yüklənməklə böyrəyi hara aparırsan sən? Bir vaxt olacaq, bayaq dediyim kimi. Gedəcəksən, işini görüb qayıdıb gələcəksən, evə ki, sidik yoxdur. Tam anuriya başladı. Nə bilirsən nə vaxt başlayıb? Düzdür? Sidiyə gedirsən. O demək deyir ki, sən 1 litr sidiyə bu gün gedirəm, sabah 800 qram sayan yoxdur onu. O vaxt ki sayırlar, çox görürlər, sidik əməlli başlasa. Onu da bir neçə gün eləyirlər davam. Müxtəlif dərman vasitələrlə. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün, çox sağ olun bu dəyərli məlumatlar üçün. Ən əsası odur ki, orqanizmimizə qarşı çox həssas və ehtiyatlı davranaq. Bizdən tələb olunan yalnız budur. Geri qalanını mütəxəssislər həll eləyəcəklər. Doktorumuza da hər zaman uğurlar arzu edirik. Tək ki, hər zaman pasientlərinizdən məmnuniyyət sözlərini eşidəsiniz. Biz isə efirimizi davam eləyəcəyik. Çox qısa bir fasiləmiz olacaq. Fasilənin ardından yenə studiyada olacağıq. Yaşama gözəldirə ayrılan zaman yavaş-yavaş yekunlaşmağa başlayır. Biz estafeti ötürəcəyik Elgizlə Pərvanəyə. Efirimiz sosial problemlərlə davam eləyəcək. Rəşid doktorla sağollaşdıq, efirimizi davam eləyəcək Pərvanə və Elgiz verilişlərində nələr olacaq, nələr baş verəcək, tamaşaçımızı nələr gözləyir, Pərvanənin dilindən eşidəcəksiniz. Salam, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, izlədim həmişəki kimi. Mən deyim ki, sənin birinci izləyicinəm. Hər dəfə düzdür, yenə də qeyd edirəm ki, sağlamlığın qeydinə qalmasam da, amma diqqətlə dinləyirəm, çünki məsləhət vermək asandı, axı məsləhətləri verirəm. Keçən verilişimizdə bugünkü anonslara nələr olacaq? Dünən ən əsas müzakirələrə səbəb olan ziyarətin, sonra bilirəm ki, xəbərdarsan, qurduğu ailə demək münasibətdə olduğu yoldaşı ilə, yoldaşları ilə yaşadığı problemdir. Biz cəmiyyətdə nə qədər də qınasaq da ki, nigah olmadan münasibət... Ailələr olmasın. Ailə demək olmaz ki. Münasibət olmasın, amma ki, hələ ki, nəticə o qədər də ürək açıcı deyil. İlk növbədə deyim ki, ziyarətin problemindən danışacaq. Diqqətiniz bizdə olsun. 14:00-da efirdə olacaq. Həqiqətən, erkən nikahlardır, dövlətin sənədi olmadan izdivaclardır, maksimum qaçaq bundan və əhalimiz bu mövzuda diqqətli olsun, insanlar diqqətli olsun, xanımlar diqqətli olsun. Çünki həmişə nəticədə ən çox elə zərəri çəkən xanımlar olur və gənc xanımlar olur, bu da bizi çox üzür, heç bir xanım istəməz ki, onun bəli, ümumiyyətlə, heç kim əziyyət çəkməsin, nə kişi, nə xanım, cəmiyyətimizdə firavan yaşayaq və baxaq sevinək. İnşallah ki, ildən bu problemlərin sayı azalar. İnşallah. Özünüzə yaxşı baxın. Əsas sağlamlıqdır. Hər bir şey sağlamlıqdır.